Ermənistanın baş nazir vəzifəsini icra edən Nikol Paşinyan, ex-prezident Serge Sarkisyanın oğlun Aşoto Azərbaycanda saxlanılan 20-25 erməni əskərinə dəyiş təklifinə cavab verib. Paşinyan bu təkliflə razı olduğunu deyərək, Sarkisyan və Koçaryan cütlüyünü sütunyor və insan alverçiləri adlandırıb. Sənə uzun illərin rəsmi sütunyoruna və insan alveri üzrə mütəxəssisinə deyirəm ki, mən buna razıyam. Rəsmi olaraq Əliyevə deyirəm, bütün əsirlərin əvəzinə oğlumu təklif edirəm. Rəsmi olaraq deyirəm, Sirk və Robik, insanların algı satqısı üzrə mütəxəssislər olaraq sizə bu məsələ ilə bağlı danışıqlar aparmaq səlahiyyətləri verirəm. Əgər bu işdən bir neçə min dollar qazansanız, lap yerinə düşəcək. Köçəryanın tənqidlərinə və onun duelə çağırmasına cavab olaraq isə Paşinyan bildirib ki, birdən bu təkliflə razı olar, silahı götürər və darağı onun alnına boşaldar. Bundan sonra bunun da zorakılıq olduğunu söyləyəcəksiniz, qatillər deyə Paşinyan qeyd edib.